içeride olan biyabırçılığı cəmiyyətə göstərməkdən utandıqları üçün. Çünki məhkəmə deyir ora bir sirkdir. Bakı Ağır Cinayətlər Məhkəməsində Gəncə işi üzrə növbəti proses keçirilib. Hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesə həmişəki kimi jurnalistlər buraxılmayıb. Həbs olunan şəxslərin yaxınları mətbuat nümayəndələrinin zalda iştirakını tələb edirlər. Həmçinin onlar həbs olunan şəxslərin günahsız olduğunu deyərək bəraət istəyirlər. Məhbusların yaxınları deyir ki, şahidlərin istintaqda verdikləri ifadələrlə məhkəmədə danışdıqları üst-üstə düşmür. Bugün qeyd olunmuşdu ki, dövlət ayın 4-də təyin olunmuş məhkəmədə qeyd olunmuşdu ki, yəni istintaq yekunlaşdı. Ayın 16-sında prokuror çıxış edəcək, son sözü deyəcək, amma nədənsə bu günləri deməli şahidlərin hansı ki həmin o şahidlərlə bağlı vəsadətlər verilmişdi, həmin vəsadətlər qəbul olunmamışdı və həmin şahidlər tapılmırdı güman. İndi tapıblar, çıxardıblar bir şahidi ortalığa, həmin şahiddəki Anar Bağırovla bağlı gəlmişdi. İnsan dedikleri, yəni istintaqda verdiği ifadələrlə, burada verdiği ifadələr heç biri bir-birinlə uyğun gəlmədi. Heç biri bir-birinlə uyğun gəlmədi və insan deməli, əsər sualları da yadımdan çıxıb deyənə cavab verdi. Bu cür nə? Yəni məhkəmə tamamilə, bir də mən burada Mahmud Nəbiyevə səsləndim, məhkəmə Bakı Ağır Cinayətlər Məhkəməsinin sədrinə. Hakim Əfqan Hacıyev, yəni bir elə bir təəssürat yaradır ki, bizdə bu yalançı şahidlərin elə bil ki müdafiəçisidir. Heç kimi yəni vəkillərin sual verməklərinə icazə vermir, məhbusların sual verməsini icazə verir. Bu qədər də olmaz axı. Yəni hakim bir tərəfli mövqeydə çıxış eləməlidir biz bildiyimizə görə. Bu insan isə yəni tamamilə şahidlərin tərəfindən çıxış eləyir. Sualları verməyinə imkan verir. Bu qədər də olmaz, bu qədər də haqsızlıq olmaz. İnsanları və məhkəmədə belə deyim, belə bir ifadəsində şahidin elə bir hissəsi var idi ki, Anar Bağırov deyə Allahu Əkbər deyərək bunlara atəş atdı və bula, deməli, xüsusət təyin atdılar, ona zərərləşdiriblər. Yəni bu insan, siz nə bilirdiniz ki, o sizi vuracaq ya onsuz, yəni orada ordu yox idi. Uzağı 4-5 gülləsi var idi, o da bitəcəkdi. Onu siz zərərləşdirib götürə bilərdiniz. Amma məqsədləri öldürmək idi və insanı öldürdülər. Və belə də başa düşdük ki, yəni bunlar Allaha, bizə yox, orada tutulanlara yox, Allaha düşmənçilik eləyirlər və unudurlar ki, Allaha qarşı, Allaha düşmənçilik eləyənlərin də sonu tarix boyu bəllidir. Bunu indi vəzifədə oturanlar biraz xatırlasınlar, daha yaxşı olar. Günay, jurnalistlərin məhkəmə zalına buraxılmaması ilə bağlı, bax, tələb edirsinizmi, nə deyir? İndicə, çünki mən istədim daxil olmaq, dedilər, hakim icazə verməmə, baxmayaraq ki, açıq prosesdir. Bəli, açıq prosesdir, ailələrə açıq prosesdir, amma jurnalistlərin içəri buraxılması, o barədə biz ailələr də müraciət eləmişdik. Ancaq onda həmin vaxtı pandemiya yadlarına düşür ki, yəni pandemiya dönəmindədir, ona görə jurnalistlər içəri buraxılmır. Amma yəqin ki, içəridə olan biyabırçılığı cəmiyyətə göstərməkdən utandıqları üçün. Çünki məhkəmə deyir, ora bir sirkdir. Bir tamaşadır göstərdilər və biz də öz həyatlarımızın tamaşasına baxırıq. Mən artıq Azərbaycanda heç bir orqana müraciət eləmirəm. Mən xarici ölkələrə müraciət eləyirəm, bax burada, sizin vasitəsilə, azad media vasitəsilə. Gəlsinlər bizim bütün Azərbaycanda olan səfirliklərə, gəlsinlər bizim məhkəmədə olan biyabırçılıqları görsünlər. İnsanları terrorçu damğası ilə, adam öldürməklə günahlandırırlar. Ən böyük terrorçu başda oturanlar, vəzifədə oturanlardır. Ən böyük cinayətkar vəzifədə oturanlardır. Bu insan bayaqları hüquq müdafiəçisi mənə sual verdi ki, Yunis Elmar Vəliyevi vuranda bunlardan hansı biri onun yanında olub? Heç biri olmayıb. Amma həmin maddələri bunların üstünə də qoyublar. Yəni insan, ölən insan yoxdur arada, amma ölümə hökm qoyublar bunların üstünə. Bu qədər də olmaz, bu qədər də ailələrə, insanlara işgəncə vermək olmaz. Siz təkcə oradakılara işgəncə vermirsiniz, ailələrə də işgəncə versin. Yəni qutarın bu tamaşalarınızı, oyunlarınızı. Elə bir zövq alırlar. Yəni mən başa düşmürəm, bu vəzifədə oturanlar nə cür insanlardılar ki, insanlar, qadınları küçələrə salmaqdan zövq alırlar, insanlara işgəncə verməkdən zövq alırlar. Da bu qədər də olmaz axı. Mənim oğlum 3 ilə yaxındır ki, burada
Heç bir günah olmadan yatıb bunu dəfələrlə demişəm. 3 ilə yaxındır mən bu sözləri təkrarlayıram ərzələrimdə, telegramlarımda. Neçə qapı döymüşük, bizə baxan yoxdur. Biz Azərbaycan vətəndaşıyıq. Xahiş edirəm. Bu aidiyyatı qurumlardan bizə yazıqları gəlsin. Mən Yevlaqdan bura gəlmişəm səhər. İndi mən bu məhkəmədən sonra qayıdıb bir də ora getməliyəm. Maddiyyat cəhətcəndə, qoca arvadam, xəstə düşmüşəm. Mən necə eləyim bunu? Şov çıxardılar. Məhkəmə demək olmaz buna. Qətiyyən məhkəmə demək olmaz buna. Şovdur. Ki bir gün bir dənə şahid danışdırıb bizə, hə, yekunlaşdı, qaldı ayın 30-una. Bu nə deməkdir? Bu nədir? Bir dənə jurnalisti qoymurlar içəri, çəkə bunu mediaya yaya. Allah can sağlığı versin sizə ki, bizi heç olmasa işıqlandırırsınız. Biz də Azərbaycan vətəndaşıyıq. Bizim balalarımız da Azərbaycan vətəndaşı. Bu Azərbaycan niyə bizim sözümüzə qulaq asmır? Niyə bizi eşitmir? Mənim oğluma terror adı qoyublar. Necə olur ki, onun xalası oğlu 5 aydır 2-ci Qarabağ müharibəsində şəhid olur. Bu bayram günlərində biz ancaq şəhid məzarına gedirik. Neçə ildir də biz bayram bilmirik nədir. Bu körpə balalar yazıqdır. Onlar başa düşmürlər ki, onların ataları məhbusdur. Bizim bayramımız qaradır. Onsuz da qaradır, şəhidlərimiz var. Onsuz da qaradır. Şəhid analarına Allahdan səbir diləyirəm. Bizə də Allah səbir versin ki, bizimkilər də canlı elə şəhiddir. Mən canlı şəhid deyə bilərəm. Ana bala ilə görüşə bilmir, bala öz balası ilə görüş. Bu nə deməkdir? Bu haqq, ədalət, hava yerini tapacaq. Bu hakim, hakim qoymur ki, gələn şahid öz sözünü deyə bilsin. Ona istiqamət verir ki, yəni ki, belə desin. Çünki yalancı şahidlərdir, hamısı yalancı şahidlərdir. Bir daha mən aidiyyatı qurumlardan tələb eləyirəm. Xahiş eləmişəm sözümə baxan, tələb eləyirəm. Bizim uşaqlarımızı azad eləsinlər. Ona görə ki, bunlar isindaki axıra çatdıra bilmirlər, sübuta yetirə bilmirlər, heç nə sübuta yetirə bilmirlər. Ona görə də bizim uşaqlarımızı azad eləsinlər.